Allah qəni qəni rəhmətli, Azərbaycanın xalq şairi Zəlimxan Yaqubun bir şeirini əldə eləmişəm bu günlərdə. İbad Hüseynovun döyüş yoluna ittihaf edirəm. Görəcək sizin dansı şeirdir. Adı da belədir, Böyük Qəhrəman. Anam, Azərbaycanım, dayanma məzlum fağır, məzlumların başına göydən odalov yağır. Bütün oğullarını səslə döyüşə çağırır. Bir göz qırpımı belə qiymətli an deməkdir. Tökülən hər damla qanı bir həyəcan deməkdir. Bugün döyüş meydanı Azərbaycan deməkdir. Yaxşılara yaxşı ol, yaman ol yamanlığa. Ana vətən, hazır ol, böyük qəhrəmanlığa. Səni tora salmağa neçə tor hazırlanır? Hazırlanır. Özü də necə zor hazırlanır. Neçə alçaq baş kəsən görbəgör hazırlanır. Bərədə pusquduran ovçulara ov olma. İştahlı gödənlərə yağlanan plov olma. Özün öz əlinlə özünə bu xov olma. Aydınlığa çıxanı çəkərlər qaranlığa. Ana vətən, hazırlaş böyük qəhrəmanlığa. Yuxun gəlməmək üçün daşları balınc elə. İnadını itilə, kəskin bir qılınc elə. Sənə gülmək istəyən eşidirsən, sənə gülmək istəyən düşməni gülünc elə. Özgüyə ümid olma, özün alqısasını. Od vurub yandırdılar igidlərin xasını. Köşənin külə döndü, sümbülün samanlığa. Ana vətən, hazırlaş böyük qəhrəmanlığa. Ağıl düşmən qəlbinə sərras dəyən güllədir. Mərdlik düşmən üzünə tərs açılan şillədir. Açı milləti qaldırmağa hər tabut bir pillədir. Sən baxma yollarına şər dalınca şər çıxır. Bir ölənin yerinə meydana ibit ibat kimi ər çıxır. Bax bu ölməz həqiqəti düşün bir canlığa. Ana vətən, hazırlaş, hazırlaş, hazırlaş böyük qəhrəmanlığa, böyük qəhrəmanlığa. Böyük qəhrəman, baş əyirəm İbad qarşında sənin. İbad kimi oğulların çiynindədir bu vətən. Ona görə qəm çəkməyə dəyməz. Sadəcə Ali Başkomandanın əmri lazım gələk.